Koronavirusu yoluxma ilə bağlı dünyada yenidən artım dinamikası müşahidə olunur. Virusun ilk ocağı Çində istisna deyil. İndi elə Pekinə bağlanırıq. Şərqi Asiya ölkələri üzrə xüsusi müxbirimiz Afaq Cəfərova Çin və digər region ölkələrindəki epidemioloji durum barədə bizə məlumat verəcək. Hər vaxtınız xeyir olsun Afaq. Eşidirik sizi. Axşamınız xeyir olsun. Bəli, son günlər dünyanın bir çox ölkəsində COVID-19 virusuna sutqalıq yoluxmalarda artımlar qeydə alınır. Çində də analoji vəziyyət müşahidə olunur. Belə ki, mart-may aylarındakı dalğa iyunda bir qədər də zəifləsə də son günlər yenə də sutqalıq yoluxmalar çoxalmağa başlayıb. İyulun 12-sindən Guansi bölgəsinin Beyhay şəhərində yoluxmaların çoxalması səbəbindən karantin rejimi sərtləşdirilib. Şəhərdəki bütün ictimai məkanlar qapadılıb. Yoluxan xəstələrin və onlarla yaxın təmasda olan şəxslərin yerləşdirilməsi üçün xəstəxanalar və müvəqqəti təcrid yerləri müəyyən edilib. Hazırda Beyhay şəhərində tam qapanma rejiminin tətbiq edildiyi 86 yüksək və 70 orta riskli zona var. Həmin zonalarda yaşayanların ərzaq və gündəlik tələbat malları ilə təminatı üçün bütün lazımi tədbirlər görülüb. Statistikaya nəzər salsaq görərik ki, ötən sutqa ərzində Çinin 29 şəhərində 935 yoluxma faktı aşkarlanıb. Bu şəhərlər arasında Şanxayın, Çendunun, həmçinin Guangzhou və Şencenin adlarını çəkmək olar. Artıq Şanxayın 9 rayonunda və Tianjin şəhərində əhalinin kütləvi formada testdən keçirilməsinə qərar verilib. Bu arada Cənubi Koreyada və Yaponiyada da yoluxma dinamikası çox yüksəkdir. Son 2 gündə Cənubi Koreyada gündəlik yoluxma sayı 70 mindən, Yaponiyada isə ötən həftənin bəzi günlərində sutqalıq yoluxma 100 mindən çox olub. Mən bir məlumatı da diqqətinizə çatdırım. Düzdür, bu informasiya COVID-19 pandemiyası ilə bağlı olmasa da digər yoluxucu xəstəliklə bağlıdır. Belə ki, Çinin Ninxia, Huy muxtar bölgəsində bubon vəbasına ilk yoluxma faktı qeydə alınıb. Hadisədən dərhal sonra yerli hökumət bölgədə ən aşağı səviyyədə fövqəladə hazırlıq elan edilib. Buyurun, söz yenidən sizdədir. Təşəkkür edirik.